İran Prezidenti İbrahim Reisinin dünən Tehran eyaletinin İslamşehir şəhərində çıxışı zamanı iştirakçılardan biri qəfil ayağa qalxaraq ant hökumət şüarları səsləndirib. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Köhnə düşüncələrin qılafında qalmağı dayandırın. Bugünün işlərini sabaha təxirə salmayın. Rüşvətxorluğu, korrupsiyanı və xətaları dayandırın, deyə gənc öz etirazını bildirib. Baxaq. ما به پیروی از اونچه که اماممان شهدایمان مردممون میخواهند